44 yaşlı kişi pasiyent bizə ayaqda və qarında şişkinlik, köp, təngi nəfəslik və halsızlıq şikayətlərlə bizə müraciət etmişdir. İlk olaraq biz xroniki ürək çatışmazlığından şübhələndik. Elektrokardiografik və ekokardiografik müayinəni etdik, amma nəticələr qənaət bəxş idi. Sonra abdominal ultrasəs müayinəsi və laborator müayinələri yoxlatdıq. Nəticədə qaraciyər sirrozu aşkar olundu və hepatologun baxışını vacib bildik.